Fərdi yaşayış evi tikmək arzusunda olan, lakin bunu süni maniyə, bürokratik əngəllərə görə reallaşdıra bilməyənlər az deyil. Elə ictimai televiziyaya edilən çoxsaylı müraciətlər də bu sahədə kifayət qədər problemlərin qaldığını göstərir. Şəhər salma və tikinti məcəlləsində bununla bağlı qaydalar xeyli sadələşdirilsə də, əhalinin maarifləndirilməsinə ehtiyac var. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin rəis müavini Elxan Əsədov Carçıya müsahibəsində fərdi ev tikmək arzusunda olan hüquqları barədə məlumat verib. Fərdi yaşayış evi tikmək arzusunda olanlardan tez-tez ev tikintisinə icazə verilmədiyi barədə narazılığın şahidi olur. Bu iradları bildirənlər əsasən yerli icra hakimiyyəti tərəfindən tikintiyə icazə verilmədiyini açıqlayır. Lakin Azərbaycanda 2012-ci ilin sentyabrın 4-dən tətbiqinə başlanılmış Şəhər Salma və Tikinti Məcəlləsində fərdi ev tikmək arzusunda olan vətəndaşların maraqları yüksək səviyyədə təmin olunur. Belə ki, məcəllədə göstərilib ki, hündürlüyü 12 metr, 3 mərtəbədən ibarət olan, aşırımları 6 metrdən çox olmayan fərdi yaşayış evi üçün məlumatlandırma icraatı həyata keçirilir. Bunun üçün sadəcə olaraq vətəndaşın tikintisini apardığı torpaqda mülkiyyətinin və yaxud da icarə hüququnu təsdiq edən sənədinin olması kifayətdir. Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinin rəis müavini Elxan Əsədov bildirdi ki, bu halda vətəndaş yalnız torpağın sənədini və tikəcəyi evin layihəsini yerli icra hakimiyyətinə təqdim etməlidir. Evin layihələşdirilməsi isə yalnız lisenziyası olan şirkət tərəfindən aparılmalıdır. Əgər vətəndaş bu sənədləri təqdim etdikdən 3 ay sonra yerli icra hakimiyyəti tərəfindən hər hansı bir cavab gəlmirsə, bu zaman vətəndaş cavabı gözləmək məcburiyyətində deyil və tikintiyə başlaya bilər. O ki, qaldı sənədləri qanunvericiliyə uyğun olanlara yerli icra orqanının icazə verməmək səlahiyyətinə onlara belə bir səlahiyyət verilməyib. Əgər torpaqla bağlı sənədlər düzgündürsə, həqiqətən də vətəndaşın torpaq üzərində mülkiyyət və yaxud da uzun müddətli istifadə hüququ vardırsa və şəhərin və yaxud da yaşayış məntəqəsinin baş planına uyğun olaraq həmin ərazidə fərdi yaşayış evlərinin tikintisi nəzərdə tutulmuşdursa, bu halda həmin ərazidə köhnədən hansı vəziyyətdə olursa olsun köhnə yaşayış evinin olmağı və yaxud da ki, başqa amillərin olmağı əsas götürülərək vətəndaşa yox cavabı verilə bilməz. Ancaq yerli icra orqanı vətəndaşa məsləhətlər verə bilər ki, yaşayış evinin hündürlüyü 12 metrdən yuxarı olmasın və yaxud da ki, qırmızı xəttə çıxmasın. Tikinti xəttini pozmasın, ancaq bir daha qeyd edirəm ki, yerli icra orqanları bu halda vətəndaşa yox cavabı verə bilməzlər. Lakin bütün bunlara baxmayaraq, vətəndaşların fərdi ev tikintisi ilə bağlı maniyələri qalmaqdadır. Elxan Əsədov bildirdi ki, bu məsələ ilə bağlı Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyinə və yuxarı instansiyalara da müraciətlər var. Lakin vətəndaşların onlara maniyə yaradan şəxsləri hüquq mühafizə orqanlarına və yaxud məhkəməyə vermələri daha məqsədə uyğundur. Məhkəmə ekspert rəyi olmadan tikinti məcəlləsinə uyğun olaraq məsələni vətəndaşın xeyrinə həll edəcək. Son vaxtlar çoxlu ərizələr gəlir vətəndaşlardan ki, bəs evim qəzalı vəziyyətdədir, onu söküb yenidən tikmək üçün bizə rəy verin ki, evim qəzalı vəziyyətdədir. Onu bildirmək istəyirəm ki, vətəndaş heç qəzalı vəziyyətdə olmayan, istənilən vəziyyətdə olan evini də istənilən vaxt söküb, müasir üslubda, yeni üslubda özü istədiyi kimi yenidən tikmək hüququna malikdir və yerli icra orqanları bu halda vətəndaşa etiraz edə bilməzlər. Qeyd edək ki, tikinti ilə bağlı təkcə yaşayış evləri deyil, həmçinin sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq istəyənlər də maniyələrlə üzləşir. Məsələnin aktuallığını nəzərə alaraq növbəti sujetdə sahibkarlıq fəaliyyəti ilə məşğul olmaq üçün tikintinin aparılması qaydalarına aydınlıq gətirəcəyik. Elçin Mirzəyev, Sərxan Daşdəmirov, Carçı.